Evimizə gəlmişəm başımın dostları ilə. Şaddanır say anam. Xoş gəlmisiniz ay bala. Qurbandı dostlarına bütün xoruz beçəmiz. Dənə gələn gəlməyən toyğumuz cücəmiz. Şaddanır say anam. Günəş anam, ay anam. Sığmır evə yeşiyə, gedir təzədən gəlir. Ətəkləri paraşut ətəyində dən gəlir. Ay ilqar, qoyma açsın o çılxoru çəpəri, ağzını döndər bəri, qoyma qaşdı, qoyma güd. Düd, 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 düd. Vallah billah bəs etmir ikisi bir nəfərə. Yazıxırlar, azırlar, çəpərləri aşırlar, çaşırlar, dolaşırlar. Vaxt olur bircə sıxma dən üstə dalaşırlar. Bir-biriylə didişir, al qana bulaşırlar. Ay gülbahar, ay gəlin, ocaq keçir, bunu üt. Düd, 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 düd. Gör necə yürürlər, tamaşadır hərəsi. Yaz beçəsi qaçır, heyf gəlir payız fərəsi. Eşələnir küllüydə çinadanı boş fərə. Ları xoruz, ac xoruz, yoluq fərə, loş fərə. Gəlin, dən yeyin biraz qapılar gəzənlərim. Burnu ilə təzə eşən eşməkdən bezənlərim. Qaçıb təziyənlərim. Oğurluq ya doğurluq qarın otaranların. Oğlumun dostlarımın qurbanı olanlarım. Bismillah deyə, ay İlqar. Döndər üzün qibliyə. Vallah bircəsini də qoymaram bu süfrüyə. Yu başını, təmiz yu. Yazıq necə çırpınır. Necə də qəşəng imiş başındakı paplı. Dən səpir susay anam. Ətəkləri paraşut. Toyuq qanır mı öyüd? Düd, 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 düd. Səpir həndəvərinə ovuc-ovuc arpanı. Əl atıb birdən tutur uzun boyun çolpanı. Göy çəməni qızardır qırmızı qan, isti qan. Axan kimi qaralır yaşıllığın üstə qan. Dalıram bu lövhiyə. Dalıram bu lövhiyə. Aparır xəyal məni. Açıq aşkar görürəm addım başı qurulan yüz-yüz toru tələni. Çoxu gözləyir dəni. Azı görür tələni. Düşür. Dalbadal düşür kimi sərvət toruna, kimi şöhrət toruna. Ömrü boyu gəssə də hey qoruna qoruna, günlərin bir günündə düşür qəflət toruna. Dən səfir, say anam. Birdən nurlanır üzü. Nə yaxşı gəldi çıxdı bu dəyirman xoruzu. Pipiyi qan qırmızı, bəsidir bir qazanın. İlqar balam sən canın, İlqar balam sən canın bu yoluğa toxunma. Qoy biraz da dirçəlsin, kökəlsin, cana gəlsin. Rəhm edir yoluqlara, mənim rəhm deyil anam. İnsafına qurbanam, insaflı adil anam. Radionun milini acıca vururam yana. Efirdə cürbəcür səs. Döşüyür neçə diqdır, boğaz yırtır, haykırır. Töşüyür neçə diqdır. Hamsı yalan, hamsı tor. Uzaqlarda buludlar, yarı nur, yarı kölgə. Amerika dən səpir yenə, Tehran ram ola bəlkə. Tehran dən səpir yenə, Təbriz xam ola bəlkə. Düşünürəm, dolaşır ildırımlar qanımda, bu hüdudsuz, bu dipsiz fəza okyanında. Yer kürrəsi az qala nəhəng tora oxşuyur. Ekvator biləyində min-min qandal daşıyır. Sərhədlərin altında zəlzələlər yaşayır. Təyyarələr, qatarlar harasa dən daşıyır. Nə üçün sildi gözünü görəsən, susay anam. Bircə toyğun başı kəsiləndə ah çəkən, dözməyən susay anam. Anam görən bilirmi, yer üzündə nə qədər insafsızlar yaşayır. Toyuğun yox bir xalqın başını kəsmək üçün cürbəcür dən daşıyır. İlqar yuyur bıçağı,
silib qoyur kənara. Torpaq atır üstünə qana batmış otların. Bircə qan ləkəsinə dözə bilməyən uşaq, görəsən bilirmi ki, elə indi hardasa dünyanın sinəsində insan qanı göllənir. Növbə növ gizli aşkar bəşər qanı sellənir. Anam ocaq başında, eyni açıq, üzü şən, düşünürmü görəsən, hayandasa indicə səpir kimsə başqa dən. Dəndən karaşmayanda bomba çıxır cibindən, raket çıxır cibindən. Maskalanıb, vaxt olur maskasını götürür, çolpanı yox, bir yurdu içəriyə ötürür. Əmr edir aram aram, dən yib. Əgər yeməsən bil ki, səninlə varam. Dən yeməsən yurdunu tanqlar ilə şumlaram, toplar ilə şumlaram. Dən yeməsən dənlərəm ayıq oğullarını, tələ qıran, tor kəsən sayıq oğullarını. Siz ey dövlətim varım, siz ey bu salondakı əziz oxucularım, mənim zərim, göhərim, bayaqdan bu şeirimə diqqət kəsilənlərim. Görürəm qaranlıqda alovdur gözləriniz, sakit dinləmirsiniz, tufandır hissləriniz. Mənə açıq deyin siz, işdir dən səfən olsa dənə gələr misiniz?